Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. İqtisadi Zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Pensiyaların artım qaydası dəyişir. Tətbiq olunan yenilik ümumi məbləği nə qədər artıracaq? Az gəlirli vergi ödəyicilərinin vergi yükü azaldılacaq. Bəzi güzəştlərin müddəti uzadılacaq. Dövlət Vergi Xidmətinin baş idarə rəisi gözlənilən islahatları iqtisadi zonada açıqlayır. Avtomobillərin icbari sığortası ilə bağlı yenilik. Hansı sürücülər daha çox sığorta haqqı ödəyəcək? Amerika Birləşmiş Ştatları OPEC-in hasilatı azaltmaq qərarına qarşı addımlar atmağa başlayır. Azərbaycan neftinin qiyməti necə dəyişəcək? Yola saldığımız həftə ölkənin iqtisadi həyatında bir çox hadisələrlə yadda qaldı. Ən mühüm hadisələr barədə qısaca iqtisadi gündəm rubrikasında. Biz ötən il qaz ixracatımızı əvvəlki ilə nisbətən 40% artırmışıq. Bu il təxminən 30-40% artıracağıq. Prezident İlham Əliyev belə deyib, bildirib ki, Avropa İttifaqı ilə imzalanmış memoranduma əsasən növbəti illərdə Avropaya qaz ixracatını ən azı 2 dəfə artırmağı planlaşdırırıq. Əgər keçən il bu 9 milyard kubmetrdirsə, 2027-ci ildə ən azı 18 milyard kubmetr olacaq. Hazırda Cəbrayıl rayonundakı Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında rezident olmaq üçün 30 milyon manatdan çox investisiya dəyərində 6 layihəyə baxılır. Bunu İqtisadiyyat Naziri Mikayel Cabbarov bildirib. Layihələrin reallaşdırılması 400-dən çox daimi iş yerinin açılması deməkdir. Sənaye Parkının ilk rezidenti olan Kamaz Leasing Azərbaycan Məhdud Məsuliyyətli Cəmiyyəti isə artıq tikinti işlərinə başlayıb. Bu ilin 9 ayında pensiya təyin olunduqdan sonra azı 6 il işləmiş 3344 pensiyaçının pensiyası yenidən hesablanaraq artırılıb. Bu artımlar üçün 4.662.000 manat ayrılıb. Qanuna əsasən vətəndaş yaşa görə pensiya təyin olunduğu gündən sonra da işləməyə davam edərsə, hər 6 ildən bir onun hesabına toplanmış pensiya kapitalı yenidən hesablanır və pensiyasına əlavə olunur. Bu il oktyabrın 1-nə Azərbaycan Mərkəzi Bankının rəsmi valyuta ehtiyatları 7 milyard 667 milyon dollar təşkil edib. Bu göstərici sentyabr ayı ilə müqayisədə 2,2%, illik müqayisədə isə 8,4% çoxdur. Dünya Bankı Azərbaycanda real ümumi daxili məhsul istehsalının bu il 4,2%, 2023-24-cü illərdə isə orta hesabla 2,7% artacağını proqnozlaşdırır. Qeyri-enerji sektorunda artımın orta hesabla 4,6% olacağı gözlənilir. Azərbaycanda vahid taksi xidməti yaradıla bilər. Bununla bağlı sənəd hazırlanıb və Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyində sənədə baxılır. Əmək pensiyaları haqqında qanuna dəyişikliklər təklif edilir. Layihə Milli Məclisdə müzakirəyə çıxarılıb və birinci oxunuşda qəbul edilib. Layihəyə əsasən gələn il yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilərək artırılması nəzərdə tutulur. Bəs artımlar hansı mexanizmlər əsasında həyata keçiriləcək? Pensiyalar nə qədər artacaq? Bu barədə növbəti sujetdə. Gələn il yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilməsi, yəni orta aylıq əmək haqqının artım tempinə uyğun artırılması mexanizmi tətbiq ediləcək. Başqa sözlə, vahid indeksləşdirmə aparılacaq. Əmək pensiyaları haqqında qanuna təklif olunan dəyişikliklər 3 istiqaməti əhatə edir. Birincisi, əmək pensiyaları üzrə 2022-ci il üzrə ödənilən maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi ilə pensiyaların artırılması. Bundan sonra qulluq stajına görə əlavə alan şəxslərin pensiyasının vahid indeksləşmə metodu ilə artırılması. Üçüncü isə əmək pensiyalarına qulluq stajına görə əmək pensiyalarını əlavə alan şəxslərin pensiyalarının onlar sonradan işlədikdə topladıqları və istifadə olunmamış kapitala görə pensiyalarının yenidən hesablanması imkanlarının yaradılması. Gələn ildən xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10%, həmçinin digər pensiyaçılara il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarının tərkibinə daxil ediləcək. Yekun məbləğ orta aylıq əmək haqqının illik artım faizinə uyğun olaraq artırılacaq.
Hazırda bu mexanizm yalnız ümumi əsaslara görə pensiyalarda tətbiq edilir. Qulluq stajına görə əlavələr alan şəxslərdə isə indeksasiya üsulu ilə artım müşahidə olunmurdu. Gələn ilin ilk günündən artıq bütün məbləğ indeksləşdirildiyi üçün onların da pensiyası artacaq. Məsələn, hərbiçi kimi 1000 manat pensiya alan şəxs maddi yardımın pensiyanın tərkibinə daxil edilməsi ilə 2023-cü ilin yanvarın 1-dən həmin şəxsin pensiyası 1100 manat təşkil edəcəkdir. Bundan sonra həmin məbləğ indeksasiya faizinə uyğun olaraq da indeksləşdiriləcəkdir. Belə ki, qulluq stajına görə əmək pensiyası əlavə olan şəxslərin pensiyası hər il mütləq olaraq artırılacaqdır. Onların həm pensiyasının sığorta hissəsi, həm də qulluq stajına görə əlavə hissəsi indeksləşdirilərək artırılacaqdır. İqtisadçı ekspert Rəşad Həsənov deyir ki, pensiya artımlarında vahid indeksasiyanın tətbiqi pensiyaların inflyasiya təsirlərindən qorunması üçün vacibdir. Bu, dünyada geniş tətbiq edilən bir mexanizmdir. Pensiya siyasətinin fəlsəfəsi əslində insanları, vətəndaşları hansısa formada inflyasiyanın təzyiqlərindən qorumaq istiqamətli olmalıdır. Yəni, inflyasiya təbii ki, qiymətləri artırır, pensiyası sabit gəlirli sosial qrupdur və o sabit gəlirli sosial qrupun yoxsullaşma riski yaranır. İndeksləşdirilmənin fəlsəfəsində bu dayanır. Bu riski sığortalamaq, müəyyən o dövlət qulluğu ilə pensiya çıxanların pensiyasının indeksləşdirilməsi ilə bu istiqamətdə demək olar ki, müəyyən mənada bu günə qədər mövcud olan o natarazlığı aradan qaldıracaqdır. İqtisadçı hesab edir ki, il ərzində pensiyaçılara ödənilən 200 manat maddi yardımın indeksləşdirilməsi ümumi məbləğin artımına səbəb olacaq. Konkret olaraq misallara nəzər salsaq, bugün insanlarımız deyək ki, 300 manat pensiya alır, tutsaq ki, deyək ki, və rübdə bir dəfə 50 manat yardım alırlar. Yanvar ayının 1-dən etibarən artıq pensiya 300 manat olmayacaq, pensiya olacaq 316 manat, 60 qəpik və o rübdə bir dəfə 50 manat ödənilməyəcək. Və burada bir başqa məsələ də ondan ibarətdir ki, ardıcıllıq o şəkildə qurulub ki, həmin 16 manat 60 qəpik pensiyanın məbləğinə daxil edilir, ilkin məbləğə, baza məbləğə daxil edilir və indeksləşdirilmə ondan sonra aparılır. Yeniliklərdən biri də işləməyə davam edən pensiyaçıların topladıqları əlavə kapitala əsasən pensiyalarının yenidən hesablanmasıdır. Pensiyaların indeksləşdirilərək artırılması elektron qaydada həyata keçirilir. İndeksasiya tətbiqindən sonra bu artım 85 minə yaxın pensiyaçını əhatə edəcək. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfə Şəhlayı, İqtisadi Zona. Oktyabrın 1-dən Azərbaycanda avtomobil sahiblərinin mülki məsuliyyətində icbari sığorta üzrə sığorta haqları yeni qayda ilə hesablanır. Zərərlərin birbaşa tənzimlənməsi isə noyabrın 1-dən etibarən həyata keçiriləcək. Yeni qaydalar nədən ibarətdir? Hansı sürücülər daha çox sığorta haqları ödəyəcəklər? Mütəxəssislər məsələyə aydınlıq gətirib. Azərbaycanda avtomobil sahiblərinin mülki məsuliyyətinin icbari sığortası üzrə haqlar yeni qayda ilə hesablanır. Baza sığorta haqqı, yəni 50 manat dəyişdirilmir və olduğu kimi qalır. Lakin risk səviyyəsinə görə baza sığorta haqqına yeni əmsallar tətbiq edilir. Risklər isə 4 əsas istiqaməti əhatə edir. Bunlardan biri avtonəqliyyat vasitəsini idarə edən şəxslərin yaşı və sürücü təcrübəsidir. Bildiyiniz kimi statistikalar bunu göstərir ki, yaşa bağlı olaraq baş verən hadisələrin sayında artış və ya azalış müşahidə olunur. Digər yandan sürücülük təcrübəsinin çox olması halında bildiyiniz kimi daha az qəzalar müşahidə olunur. Sürücülük təcrübəsinin azalması isə sığorta hadisələrində daha çox baş verməsini ilə nəticələnir. Yəni burada bir tərs mütənasiblik var. İkinci risk amili nəqliyyatın intensivliyi ilə bağlıdır. Nəqliyyat vasitələrinin daha sıx olduğu yerlərdə yol nəqliyyat hadisələrinin tezliyi daha yüksək olur. Ona görə də baza məbləği Bakı şəhərində 1.1, Sumqayıt və Abşeronda 1.5, digər bölgələrdə isə 0.95 əmsalına vurulacaq. Yəni Bakıda sürücü 55 manat, bölgələrdə 47 manat 50 qəpik ödəyəcək. Bəs rayon qeydiyyatında olan sürücü avtomobili Bakıda idarə edirsə, bu necə müəyyənləşdirilir? Nəqliyyat vasitəsinin harada qeydiyyatdan keçdiyi Daxili İşlər Nazirliyi ilə aramızda olan inteqrasiya vasitəsilə elektron qaydada əldə edilir. Bildiyiniz kimi kağız sığorta şəhadətnamələri mövcud deyil. Sığorta şəhadətnamələri elektron qaydada tərtib edilir və Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin sistemi ilə olan inteqrasiya sayəsində sığorta haqlarının generasiyası zamanı nəqliyyat vasitəsinin harada qeydiyyatda olduğu Daxili İşlər Nazirliyi tərəfindən elektron informasiya sistemində məlumat olaraq ötürülür.
Digər amil nəqliyyat vasitəsinin istismar müddətinə bağlıdır. Daha köhnə avtomobillərə görə daha çox sığorta haqqı alınacaq. Sonuncu amil nəqliyyat vasitəsini idarə edənlərin sayına bağlı olaraq tətbiq olunan əmsaldır. Əgər nəqliyyat vasitəsini 2 və daha artıq şəxs idarə etmək hüququna malikdirsə, o zaman baza sığorta haqqına 1,15% əmsalı tətbiq edilir. Azərbaycan Sığortaçılar Assosiasiyasının icraçı direktoru Elmar Mirsalayev hesab edir ki, yeni qaydalar müsbət dəyişikliklərə səbəb olacaq. Burada daha çox ədalətli prinsipini qorumaq kimi amillər var. Bildiyiniz kimi, avtomobil sahibləri mülki məsuliyyət icbari sığorta növü üzrə əvvəllər 2 əmsal mövcud idi. Burada birinci əmsal avtomobilin mühərrikinə aid idi. Digər əmsal isə avtomobil idarə edən şəxsin tarixçəsinə aid idi. Əlavə edilən yeni əmsallar bu kateqoriyada daha detallı, daha düzgün, belə deyərdik, zərərli məsuliyyətsiz sürücüləri və məsuliyyətli sürücüləri ayıra bilir. Daimi bu istiqamətdə işlər aparılır, yəni analizlər aparılır. Dərhal nəzarətin altında olan bir məqamlardır və bugünkü zamanənin tələbəsi onu göstərir ki, bu risk, bu deməli əmsalların tətbiqi çox vacib bir addım idi. Qaydalar oktyabrın 1-dən qüvvəyə minsə də yeni əmsallar köhnə dövrdə avtomobili sığortalayan sürücülərə şamil olunmur. Onların sığortası qüvvədə qalır. Yalnız sığorta şəhadətnaməsinin müddəti bitdikdən sonra sürücülər yeni qaydalar çərçivəsində ödəniş edəcəklər. Ülviyə Sabirqızı, Şəhriyar Əhmədli, İsmail Əmirli, İqtisadi Zona. Bu həftə OPEC-in çoxdan gözlənilən qərarı açıqlandı. Təşkilata üzv ölkələr və onların tərəfdaşları, o cümlədən ölkəmiz hasilatı azaltmaq barədə razılaşdı. Amma Amerika bu qərara etiraz edərək əks addımlar atacağını açıqlayıb. Belə olan halda qara qızılın dəyəri aşağı düşə bilərmi? Bir neft ixracatçısı kimi ölkəmizin narahatlığına əsas varmı? Ətraflı növbəti sujetimizdə. OPEC Plus gündəlik neft istehsalının 2 milyon barel azaldılması barədə qərar verib. Bu qərarı Azərbaycan da dəstəkləyib. Yeni qərara görə Azərbaycanın ixtisarlarla bağlı öhdəliyi gündəlik 33 min barel təşkil edir. Beləliklə, OPEC Plus razılaşması bu ilin noyabrından etibarən ölkəmizdə gündəlik xam neft hasilatının avqust ayındakı səviyyədən, yəni 717 min bareldən azaldılmaqla 684 min barel həcmində saxlanılmasını nəzərdə tutur. Əsas neft ithal edən dövlətlər, o cümlədən Çində və eyni zamanda Asiya sakitləşən bazarlarında da son dövrlər neftə olan tələbatda bir yavaşlama müşahidə olunmuşdur. Bu baxımdan digər bir tərəfdən neft bazarları daima strateji neft ehtiyatlarından çıxarılmış neft əzimləri vasitəsilə təhdid altına alınırdı. Və bazarda böyük nəzarətdən kənar müqavilə altına alınmamış neft əzimləri bazarın tənzimlənməsində kifayət qədər problemlər yaradırdı və ona görə də fiziki bazarların sıxlaşdırılmasına böyük ehtiyac var idi və OPEC-in qəbul etdiyi qərar bununla bağlı idi. Amerika Birləşmiş Ştatları OPEC Plus qrupunun bu qərarını kəskin pisləyib. Prezident Joe Biden bəyan edib ki, qlobal iqtisadiyyat Putinin Ukraynaya hücumunun mənfi təsirləri ilə mübarizə apardığı bir vaxtda OPEC Plus qrupunun hasilatı azaltmaq barədə yersiz qərarından məyus olub. Amerika Birləşmiş Ştatları hesab edir ki, bu qərar enerji qiymətlərinin artması səbəbindən onsuz da çətinlik yaşayan aşağı və orta gəlirli ölkələrə mənfi təsir göstərəcək. Prezident Bidenin göstərişi ilə Energetika Nazirliyi strateji neft ehtiyatlarından bazara gələn ay daha 10 milyon barel neft çıxaracaq. Ekspertlər hesab edirlər ki, Amerikanın OPEC Plus qərarına qarşı çıxması və bazara əlavə neft çıxarmaq planları qara qızılın qiymətinə hər hansı təsir göstərməyəcək. Yüksək neft qiymətləri əslində bir çox ölkələrin yanlış enerji siyasəti ilə bağlıdır. Yanlış enerji siyasəti neft qiymətlərinə və təbii ki, digər enerji daşıyıcılarının qiymətlərinə təsirsiz ötüşə bilməzdir. Çünki kifayət qədər hasilat güclərinin məhdudlaşması müşahidə olunur və OPEC-in kəsintilərlə bağlı qəbul etdiyi qərarlardan biri də hasilat gücünün artırılması ilə gələcək bazar tənzimlənməsinə mümkün şərait yaratmaqdan ibarət idi. Bu baxımdan neft qiymətlərində də elə yüksək artımlar müşahidə edilməyəcək.
Enerji bazarında baş verən proseslər neft ixracatçısı kimi Azərbaycanın da diqqətlə izlədiyi məsələdir. Ekspertlər bildirirlər ki, neftin qiyməti ilə bağlı indiki vəziyyətdə ölkəmizin narahatlığına əsas yoxdur. 2022-ci ilin dürüstləşdirilmiş büdcəsində neftin bir barelinin qiyməti 85 dollardan götürülüb. İlin əvvəlindən Azərbaycan neftinin qiyməti isə əksər hallarda bundan yüksək olub. Ülviyə Sabirqızı, Sənan Kərimli, Vəfa Şəhlayı, İqtisadi Zona. İki il oktyabr ayının 1-dən etibarən istehlakçılar tərəfindən alınmış alkoqollu içkilərə və tütün məmulatlarına münasibətdə ƏDV geri qaytarılmır. Bu, ilin əvvəlində vergi məcəlləsində edilmiş əlavə və dəyişikliklərdə əksini tapan müddəalardan biridir. Belə ki, alkoqollu içkilərin və tütün məmulatlarının əhalinin sağlamlığına mənfi təsir göstərən zərərli məhsullar olduğunu nəzərə alaraq, həmin məhsullar ƏDV-nin geri qaytarılması şəklində stimullaşdırıcı tədbirlərin dairəsindən çıxarılıb. Bununla yanaşı, ƏDV geri al mexanizminin tətbiqinə başlandıqdan ötən müddət ərzində aparılan təhlillər də onu göstərib ki, ƏDV-nin qaytarılması prosesində xüsusilə alkoqollu içkilər və tütün məmulatlarının alqı-satqısı zamanı sui-istifadə hallarının yaranması müşahidə olunur. Qeyd edək ki, vergi məcəlləsində edilən dəyişikliklərlə ƏDV-nin geri qaytarılması mexanizmi pərakəndə ticarət və ya ictimai yaşayış fəaliyyətlə yanaşı 2022-ci il 1 yanvar tarixindən etibarən tibb müəssisələri tərəfindən göstərilən tibbi xidmətlərə də aid edilir. İqtisadi zonada hörmətli tamaşaçılar, qarşıdakı 2 il ərzində biznes mühitini vergi tutma sahəsində yeniliklər gözləyir. Dünya Bankının əlverişli biznes mühiti layihəsində yer alan mühüm istiqamətlərdən biri də məhz vergi tutma məsələləri ilə bağlıdır. Artıq bununla bağlı yol xəritəsi də hazırlanıb, hədəf isə özəl sektorun genişlənməsinə, inkişafına imkan yaradan qaydaların və praktikaların daha da təkmilləşdirilməsidir. Bu mövzular ətrafında suallarımızı studiyamızın qonağı Dövlət Vergi Xidmətinin Vergi Siyasəti Baş İdarəsinin rəisi Nicat İmanov cavablandıracaq. Axşamınız xeyir olsun, Nicat müəllim. Hoş geldiniz. Axşamınız xeyir, günür xanım. Nicat müəllim, bugünlərdə vergi tutma indikatoru üzrə yol xəritəsinin təqdimatı da keçirildi biz bildiyimiz qədərilə. Burada əsas parametrlər və komponentlər nədən ibarətdir və biz nəzərə alsaq ki, vergi yükü ümumiyyətlə hər zaman biznes mühiti üçün önəmli bir məsələ olub. Bu istiqamətdə hansı dəyişikliklər gözlənilir? Doğru söyləyirsiniz. Bilirsiniz ki, Dövlət Vergi Xidmətinin əsas hədəflərindən biri əlverişli vergi mühitinin, yəni biznes mühitinin yaradılmasıdır. Bəli. Və təsadüfü deyil ki, ötən müddət ərzində məhz vergi orqanı tərəfindən əlverişli biznes mühitinin yaradılması ilə bağlı bir sıra normativ hüquqi aktlarda dəyişikliklər həyata keçirildi. Eyni zamanda inzibatçılıqdakı mürəkkəbliklər aradan qaldırıldı. Bəli. Və sadə inzibatçılıq, çevik prosedurlar və innovativ alətlərin tətbiqi ilə nəticə yönümlü dəyişikliklər həyata keçirildi və Azərbaycan dünya ölkələri arasında ən yaxşı təcrübəyə malik olan biznesə başlama baxımından da ölkələrin sırasına daxil edilmişdir. Artıq Dünya Bankı tərəfindən təqdim edilən növbəti yeni layihədə biznesə başlama ilə bağlı məsələlər deyil, daha qlobal olaraq əlverişli biznes mühitində keyfiyyət müstəvisinə keçid edildi. Əgər buna qədərki dövrdə daha çox fokus mikro və kiçik sahibkarlıq üzərində hədəflənmişdirsə, artıq biznes mühitindəki keyfiyyət tutumluq, vergi orqanı və qanunvericilik mühitinin adekvatlığı, vergi orqanının təmin etdiyi xidmətlər və nəticə etibarilə vergi yükü və biznesin sərf etdiyi vaxt. Bu kimi elementlər artıq qarşıya qoyulan əsas hədəflər kimi çıxış etdi və bizim qarşıdakı 2022-2023-cü il üçün nəzərdə tutulan tədbirlər həm vergi orqanı, həm biznes assosiasiyaları və digər şirkətlər, hansı ki bu komissiyanın üzvüdürlər, onlarla birgə şəkildə hazırlanmışdır. Məqsəd burada daha əhatəli və funksional biznes mühitinin yaradılması və bundan irəli gələrək bu layihə çərçivəsində 3 mərhələ nəzərdə tutulmuşdur, 10 indikator vardır. Bəli. Ümumilikdə və o indikatorlardan biri vergi indikatorudur. Və burada təbii ki, siz doğru söyləyirsiniz, vergi yükü məsələsi vergi ödəyicilərinin marağındadır və hazırlanan bu proqram çərçivəsində mikro sahibkarlıq subyektləri, az gəlirli vergi ödəyicilərinin vergi yükünün azaldılması da vergi orqanının diqqətində olacaqdır. Yəni burada həm sosial sığorta yüklərinin optimallaşdırılması məsələləri nəzərdə tutulur,
Eyni zamanda ekoloji vergilər diqqət mərkəzində saxlanılacaqdır. Yəni burada həm hibrid avtomobillərlə bağlı nəzərdə tutulan güzəştlərin həm müddəti, həm dairəsi ilə bağlı genişlənmələrin aparılması həyata keçiriləcəkdir. Eyni zamanda karbon emissiyası ilə bağlı məsələlər gündəmdədir ki, o emissiyanın azaldılması ilə bağlı təşviq edici vergi alətlərinə baxılsın. Həmçinin plastik tullantıların azaldılması ilə bağlı daha ekoloji qablaşdırma məhsullarına keçidlərin təmin edilməsi və bu kimi məsələlərin həm beynəlxalq təcrübələrin araşdırılması, uğurlu təcrübənin ölkə praktikasına gətirilməsi və bunu təmin edən qanunvericilik və təşviq edən vergi qanunvericiliyinə dəyişikliklərin aparılması da növbəti mərhələlərdə əsas hədəf kimi nəzərdə tutulmuşdur. Nicat müəllim, Dövlət Vergi Xidməti tərəfindən daima mütəmadi olaraq deyək ki, vergi ödəyicilərinə təqdim olunan xidmətlərin rəqəmsallaşması, elektronlaşması istiqamətində tədbirlər görülür. Bu qeyd etdiyimiz yol xəritəsi çərçivəsində bundan sonra bu təqdim olunan xidmətlərin elektronlaşma səviyyəsinin daha da təkmilləşdirilməsi nəzərdə tutulubmu? Əlbəttə, xidmətlərin təkmilləşməsi və növbəti mərhələyə qədəm qoyulması ilə bağlı tədbirlər nəzərdə tutulmuşdur. Bütövlükdə qeyd edək ki, bu layihə çərçivəsində həmin o 3 alt indikatorun biri də məhz göstərilən xidmətlərlə bağlıdır. Onları biz ardıcılıqla keçdiyimiz halda birinci alt indikator vergi qaydalarının keyfiyyəti ilə bağlıdır. İkinci alt indikator vergi administrasiyası tərəfindən göstərilən xidmətlər, yəni təmin edilən xidmətlər, burada əsas məqsəd qəbul edilən qanunlarla həmin qanunvericilik mühitini təchiz edən xidmətlərin keyfiyyətinin müəyyən edilməsidir. Və nəticə üçüncü alt komponensiya vergi yükü və vergi sisteminin səmərəliliyinin ölçülməsidir. Vergi administrasiyası tərəfindən təmin ediləcək bu xidmətlərin içində əlbəttə ki, çevik infrastrukturun qurulması, o cümlədən burada elektron bəyannamələrin təkmilləşdirilməsi, əvvəlcədən bəyannamələrin doldurulması ilə bağlı məsələlər, risk əsaslı auditin daha da inkişaf etdirilməsi, vergi idarəçiliyində şəffaflığın təmin edilməsi kimi komponentlər nəzərdə tutulmuşdur. Əlavə olaraq onu da qeyd etmək lazımdır ki, qarşıdakı bu dövr ərzində vergi ödəyicilərinin artıq ödəmələrinin də sürətli şəkildə geri qaytarılması ilə bağlı instrumentlərin təhlili həyata keçirilir və burada biznesin öz artıq ödəmələrinə daha çevik geri qaytarma imkanının təmin edilməsi və onu iqtisadiyyata cəlb etmək imkanlarından daha da faydalı şəkildə yararlana bilməsi əsas məqsədimizdən biridir. Yeri gəlmişkən, risk əsaslı auditin inkişaf etdiriləcəyi ilə bağlı müddəalar yer alır. Bununla bağlı bizə bir qədər ətraflı məlumat verməyinizi rica edirik. Bilirsiniz ki, artıq ötən müddət ərzində vergi orqanları tərəfindən həyata keçirilən yoxlamalar risk tutumlu yoxlamalardır. Yəni, artıq vergi ödəyicilərində keçiriləcək vergi nəzarət tədbirləri, o cümlədən audit yoxlamaları, məhz vergi ödəyicisinin vergidən yayınma elementlərinin səviyyəsi ilə bağlıdır. Bəli. Qarşıdakı dövrdə artıq bu proseslərin manual formada yox, avtomatlaşdırılmış qaydada həyata keçirilməsinin daha da təkmilləşdirilməsidir. Yəni, burada insan amilindən deyil, artıq bəlli parametrlərə cavab verən riskli vergi ödəyicilərində səyyar vergi yoxlamalarının həyata keçirilməsi, yəni burada avtomatlaşmış qaydada yoxlamaların təyin edilməsi məsələsi gündəmdədir. Sahibkarlar üçün maraqlı tərəflərdən biri haqqında da danışmağınızı rica edəcəm. Bu, vergi qaydalarının stabilliyi, sabitliyi ilə bağlıdır. Bu istiqamətdə hansı tədbirlər nəzərdə tutulur? Bəli, vergi qaydalarının sabitliyi, vergi qaydalarının keyfiyyəti alt komponentinin tərkib elementidir. Burada əsas məqsəd qəbul edilən qanunların dəyişkənliyi məsələlərinə baxılması, qəbul edilən qaydalardakı mahiyyətin məhz real proseslərlə uyğunlaşdırılmasına, eyni zamanda bu qaydaların keyfiyyətində vergi ödəyiciləri tərəfindən məlumatların axtarıla bilən olması, sorğuların həyata keçirilməsi kimi məsələlər nəzərdə tutulmuşdur və əsas məqsəd vergi ödəyicilərinə həm əl çatanlığı, keyfiyyətli xidmətin əl çatanlığının təmin edilməsi, sabit vergi mühitinin yaradılması və aydın vergi qanunvericiliyinin formalaşmasından ibarətdir.
vergi qanunvericiliyində dərəcələrin dəyişkənliyinin monitorinqi də bizim əsas hədəflərimizdəndir ki, burada korporativ vergi dərəcələrində sabitlik olsun və məlumat üçün qeydim ki, ötən müddət ərzində uzun müddətdir ki, korporativ vergi dərəcələrində hər hansısa bir dəyişiklik aparılmır. Bu müsbət bir haldır. Daha çox vergi güzəştləri verilməklə vergi yükü aşağı salınması da həyata keçirilir. Eyni zamanda bəzi xərc maddələrinin üzərindən keçilməsi nəzərdə tutulmuşdur. Bir sıra xərclər var ki, vergi ödəyiciləri tərəfindən gəlirdən çıxılması həyata keçirilmir və bu nəticə etibarilə vergi ödəyicisinin mənfəəti hesabına maliyyələşməyə səbəb olur və vergi yükünün artması ilə nəticələnə bilir. Biz bu halı da nəzərdə tutmuşuq ki, işçi qrupda məhz gəlirdən çıxılmayan bəzi xərclərin dairəsini təhlil edib, onların gəlirdən çıxılan istiqamətə aid edilməsi və bununla da xərclərin mənfəət hesabına deyil, xərclər hesabına maliyyələşməsi həyata keçirilə bilsin. Bütün bu dəyişikliklərin biznes dairələri ilə açıq müzakirələri keçiriləcəkmi? Əlbəttə, artıq ötən müddət ərzində biznes assosiasiyaları və sahibkar birlikləri çox sıx bir şəkildə kommunikasiyalar həyata keçirilmiş, sahəvi yanaşmalar nəzərə alınmışdır. Məhz bu tədbirdə də biznes subyektləri ilə görüşlər aparılacaqdır və təsadüfü deyil ki, bu komissiyanın tərkibində də məhz assosiasiyalar iştirak edir, biznes nümayəndələri iştirak edir və qəbul ediləcək bu qaydalar məhz onların iştirakı ilə müzakirə ediləcəkdir, onların təklifləri əsasında qaydaların təkmilləşməsi aparılacaqdır və real bizneslə qəbul ediləcək qanunlar arasında uyğunlaşmaların təmin edilməsi vergi orqanı tərəfindən diqqətdə saxlanılacaqdır. Təşəkkür edirik Nicat müəllim, studiyamıza gəldiyiniz üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün sizinlə sağlaşırıq. Təşəkkür edirəm Nicat müəllim. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidilə. We'll be right back.